Mənim bir uşağım itibsə elim mayor itib. Uşağ şəhidi olmamışdı, xəbəri çıxmamışdan qabaq. Mən yatmışdım, məni yuxuda 3 dəfə çağırdılar şəhid anası. Əskərləri elə bil ki, özünün balası qədər bilirdi, o qədər sevirdi. Bir əskərim yazmışdı, mənə başsağlığı vermişdi, deyirdi xala. Xoşbəxt o valideyindir ki, onun Vüsal kimi övladı var. Xoşbəxt də o komandirdir ki, onun arxasınca ağlayan əskəri var. Vüsalın arxasınca əskərləri ağlayır. Siz xoşbəxt valideyinsiniz ki, Vüsal kimi dedi, övlad böyüdürsünüz. Bir dəfə ağladım, dedim, ay Vüsal, sən heç bir bayramı bizdən bir yerdə keçirmirsən. Dedi, ana, mən, sənin 5 övladın var, necə sevirsən onları, onlar qədər... Axı, mənim 300 dənə övladım var. Atam bizə qarşı çox həddindən artıq mehriban idi, həddindən artıq səmimi idi. Biz bunun tam səbəblərini biraz böyüyəndən sonra başa düşdük. Babam müharibədə iştirak edib 41-45-ci illərdə itkin düşüb qayıtmayıbdı. Ona görə də atam bütün sevgisini övladlarına vermişdi. Bax, elə qardaşım da itkin düşəndə ona görə atam dözə bilmədi. Atamdan cəmisi 10 gün gizlədə bildim. Atam qonşuya yas yerinə getmişdi. Orada demişlər ki, bəs Vüsaldan nə xəbər var? Eşdi itkin düşübdü. Atam da bilmirdi. Oradan gəlmişdi. Vüsal üçün biz torpaq almışdıq. Orada Vüsal üçün ev tikəcəkdi. Ora gedib elə orada da atam dünyasını dəyişmişdi. İnfarkt keçmişdi. Yəni atamın heç bir xəstəliyi yox idi, sırf Vüsala görə. O da yəqin ki, o uşaqlıqda aldığı travma üstünə də oğul itki. Çünki ata itkisini onsuz da yaşayırdı davamlı olaraq. Ata itkisini ölən günə qədər gözü atasını axtarırdı. Həmişə bizə deyirdi ki, siz çalışın, yaxşı təhsil alın, yaxşı oxuyun. Sizin arxanızda mənim kimi atam var da. Mənim arxamda atam olmadı. Balaca vaxtından işləmişdi, əziyyət çəkmişdi. 2 ayda 2 zərbə aldıq biz. Ata da Vüsalın yolunda getdi. Allaha yalvardım, dedim Allah. Balamı əyən bir şey olursa, mənim balamı məzarsız eləmə. Mənim bir dayaq nöqtəm olsun. Bu nişanələrini yadıma salırdım. Harada nişanələr var? Barmağında kəsik izləri vardı, onları yadıma salırdım. Gözünün altında balaca bir xalı vardı. Dedim, birdən onlar da İraq olsun, müharibədir. Heç yaxın qoymurdum, o söz özümə. Balam şəhid olar. Misalın, orta məktəbdə oxuduğu sinif yoldaşları məni gözümə göstərmirlər. Məni uzaqdan gözünə qatıb gizlənirlər ki, maması bizi görüb ağlamasın. Misal nişanlı idi, toyunu eləmək istəyirdik. Çox möhkəm hazırlaşırdım onun toyuna. Deyirdim, öbürü balalarımın toyunda həyatımızı bəzəyirdim. Bu il, deyirdim ki, Misalın toyu olacaqdı. Bütün məhlə boyu bəzəklər mən almışdım. Hamısı balamın qismət oldu, yasında bəzəndi bizim həyətimiz. Dedim, vağzalı çaldırın, qoyun balamın gözündə qalmasın Vüsalın muradı. Vağzalı ilə Vüsalı evimizdən çıxartdıq. Nişanlısının da arzusu, istəyi, muradı gözündə qaldı. Hələ də deyir, mən bilirəm ki, Vüsal yoxdur, amma yenə xəyallar qururam ki, mən Vüsalla toy xəyalları qururam. Keçən il mart ayının 28-i kətdə toy idi, 24-də burada Bakıda toy idi, nişanlısı Bakıdandır. Pandemiya düşdü, toyunu eləyə bilmədik qaldı. Bir də noyabra təyin elədik, dedik, noyabrda eləyərik. Bir də görəsiniz, mən toyumu Şuşada elədim, sizi Şuşaya toya çağırdım. O arzularla yaşayırdı Vüsal. Dırdırdırın yalısını çox şükür Allaha, min şükür Allaha ki, oldu. Prezidentimiz getdi orada, qol qaldırdı. Müharibə başlayandan sonra mən onun döyüş yoldaşlarından eşitmişəm ki, əslində o arxada olmalı idi, döyüşü idarə etməli idi, Həmzə Taburun komandiri kimi öndə, ondan öndə 3 dənə qrup getməli idi. Amma Vüsal lap önə gedibdi. Orada yaralı bir onun zabiti var idi. Mənə dedi ki, mən öndə idim. Bir də baxdım ki, mənim çiynimə bir dənə əl toxundu. Dedi ki, qorxma, arxandayam. Döndüm ki, komandir mənim arxamdadır. Çox narahatlıq. Müharibə başlamışdı, biz çox narahatlıq. O aprel döyüşlərində də iştirak elədiyinə görə mən heç vaxt inanmazdım ki, bir mən yoxa, heç kəs inanmırdı ki, Vüsala nəsə olar. Çünki oradan çox rəşadətlə çıxmışdı. Vüsal bu dəfə də döyüşəndə 3 postu bir günə götürmüşdü, bir dənə itki vermədən. Polat Həşimovun əlinin altından çıxan bir sərgərdə idi Vüsal. Duyabrın ikisində zəng ki, axırıncı dəfə mən onda danışmışam. Qardaş, bacı, hamıya vırıb, hamı ilə sağ ol. Demə, bizlə halallaşıbdı balam. Oğul itirdimsə Vüsal kimi. El bir mayor itirdi, bir dəyanətli, bir qoçaq, bir icid. Prezident qolunu sıxırdı dəmir yumruq deyəndə. Mən fərəhlənirdim ki, o dəmir yumruqda Vüsalın da qatqısı var. Vüsal da yumruğa gücü qatıbdı. Vüsalın da orada qüvvəsi var, gücü var. İndi mənim yeganə təsəllim Vüsalın xiyabandakı evidir. Mən heç vaxt demirəm Vüsal ölür. Deyəndə hara gedirsən, dedim Vüsalın yanına gedirəm. Elə bilirəm orada Vüsalın evi var. Dekabrın 14-ü biz apardıq Şəhər rayonu Şəhidlər xiyabanında Vüsalı dəfn elədi. Vüsalın sağlığında 10 il qüsursuz xidmətə görə medal almışdı. Ordunun 95-100 illiyinə bağlı medallar almışdı. Misal ölümündən sonra
Vətən uğrunda medalı, igidliyə görə medalı və Kəlbəcərin azad olması uğrunda medalı verilibdir. Amma əslində Vüsalın medalları daha çox olmalıdır. Çünki Vüsal üçün Bayraq ordeni, Rəşadət ordeni və Vətən müharibəsi qəhrəmanı adına layiq görülməsi üçün hərbi hissədən vəsatət verilmişdi, təqdimat verilmişdi. Yəqin ki, onları da nəzərə alacaqlar. Çünki Vüsal həm nişanlı ola-ola, həm Lataborun komandiri kimi məsuliyyətli bir vəzifəni üstləndi. Bilirdi ki, orada ölüm var. Bir şeir yazmışdım Vüsala. Deyirdim Vüsal, hərdən səyyah olub Mirov dağı gəzirəm. Daş götürüb yumruğumda əzirəm. Qan süzülür biləyimdən, bir gül bitir, mənə baxır gülümsəyir. Qollarını geniş atıb gəl maması, mən Vüsala. Qollarımı gen atıram, çiçəyə doğru qaçıram. Düz bir ildir görüşmürüz, gen düşübdür yollarımız. Bir-birimizin boynuna heç dolanmır qollarımız. Mən deyirəm ki, şəhidin rütbəsi olmur. Şəhid adi əsgərindən tutmuş, laf yüksək rütbədir, yəqdə hər kəs bir can veribdir. Ona görə deyirəm ki, analar dözümlü olsunlar. Heç vaxt əyilməsin, sınmasınlar, qürurlu olsunlar. Elə bir oğul böyüdüblər. Mənim kimi, mən Vüsal kimi bir oğul böyütmüşəm. Fəxr edirəm, qürur duyuram. Düzə ana üçün çox çətindir. Deyirlər, başı dik tut, başım dikdir. Amma qədrim düzəlmir, Vüsal kimi oğul itirmişəm. Analar da mənim kimi. Məğrur dayansınlar. Məğrur dayansınlar. Bizim övladımız vətən uğrunda, torpaq uğrunda gediblər. Bizim oğullarımız, hər kəs bir çəpənə bükülür gəlir. Bizim oğullarımız üç rəngli bayrağa bükülüb gəlir.